Beynəlxalq valyuta bazarında doların aparıcı valyutalara nisbətən məzənnəsi yenidən ucuzlaşmağa başlayıb. Buna Amerika Mərkəzi Bankı sədrinin senat qarşısındakı çıxışı səbəb olub. Powell'in uçot faiz dərəcələrinin artım sürəti fonunda ehtiyatlı davranmağın vacibliyini vurgulaması Amerika'da iqtisadi inkişafın zəif olması ilə əlaqələndirilir. Cari həftə ərzində Amerika Mərkəzi Bankının yeni seçilmiş sədrinin iki dəfə Kongres qarşısına çıxışından sonra biz dolların aparıcı valyutalara nisbətən qiymətinin sürətlə ucuzlaşmasının şahidi olduq. Bu da istəyirsən avronun dollara nisbətən məzənnəsinin 1 dolar 21 sentə kimi ucuzlaşdıqdan sonra yenidən bahalaşmasının şahidi oluruq. Hazırda 1 dolar 23 sent ətrafında ticarət olunan avronun yenidən 1 dolar 25 sentə kimi bahalaşacağı proqnozlaşdırılır. 1 dolar 38 sentə yüksələn funt sterling isə 1 dolar 40 sentə kimi də dəyər qazana bilər. Dolların ucuzlaşması qızıla tələbat artırır. Artıq 1302 dollara kimi ucuzlaşan qızılın bir ünsə üzrə qiyməti hal-hazırda 1316 doların üzərinə təklif edilməkdədir. Bu səviyyənin üzərində qalarsa burada da artı 1350 dollara kimi də davam edə bilər. Neftin qiyməti ilə bağlı nikbin proqnozlar səslənir. Analitiklər hazırda 63 dollar ətrafında ticarət olunan neftin barelinin 65-66 dollara yüksələcəyini gözləyirlər. Birjalardakı hərəkətlilik yüksək mənfəətə yol açır. Bugün ölkəmizdə investisiya şirkəti dünya maliyyə bazarlarında investisiya xidmətləri təklif etməklə müştərilərə bir sıra xidmətlər təqdim edir. Bu xidmətlərimizdən ən əsası dünya maliyyə bazarında valyutaların, əmtələrin və şirkət səhmlərinin ticarətinə aktiv investisiya edən traderlər üçün. Yəni bu bizim brokerlik xidmətimiz hesab olunur. Hər bir trader şirkətin verdiyi xidmətindən istifadə edərək özünə yatırım hesabı açaraq, kredit xətti ilə marjinal ticarət üsulundan istifadə edərək qiymət fərqindən mənfəət əldə edə bilər. Amma mütəxəssislər birjalarda ticarət etməkdə maraqlı olan şəxslərin tədris kurslarından keçməsini vacib sayırlar. Bunun üçün də yeni başlayan və təcrübəli traderlər üçün tədris və təlim kursları təşkil olunur. Bununla yanaşı, vəsaitlərin etibarnamə əsasında idarə olunması da mümkündür. Xidmətin əsas unikallığı ondan ibarətdir ki, buradakı gəlirlik dünya maliyyə bazarındakı aktivlikdən və hərəkətlikdən formalaşır və hər bir investor gəlirliyə və bizə mənfəətin tələb olunan müddətinə görə individual yanaşma imkan verir ki, hər bir investora individual qaydada müəyyən bir təkliflər irəli sürək. Maraq doğuran digər xidmətlər isə şirkətlərin səhm və istiqrazlarının buraxılışını həyata keçirmək və maliyyə məsləhətçiliyidir.